Salam, Real TV-də tarixi Yaqub Mahmudov danışır. Yaqub müəllim, Kəlbəcər Azərbaycanın ən böyük rayonu hesab edilir. Amma Azərbaycan tarixində, Azərbaycan ictimai-siyasi mühitində, Azərbaycan tarixşünaslığında Kəlbəcərin rolu necədir? Biz Kəlbəcəri necə izləyirik? Kəlbəcərin Azərbaycana doğma vətəninə qaytarılması erməni faşizminə qarşı Azərbaycan xalqının vətən müharibəsinin ən böyük hadisələrindən biridir. Kəlbəcər bir güllə atılmadan Azərbaycana qaytarıldı. Qaytarıldığına görə ki, Kəlbəcərdən öncə Füzulidə, Cəbrayıldə, Qubadlıda, Zəngilanda, bizim tarixi Şuşamızda erməni ordusunun beli qırıldı. Erməni ordusu məhv edildi və rüsvayçılıqla Azərbaycanın qarşısında təslim oldu. Azərbaycan prezidenti bizim tariximizin görkəmli sərkərdəsi kimi Azərbaycan xalqının ünvanına qalib xalq sözünü yazdırdı. Orada artıq Kəlbəcər bizə qaytarılmışdı. Ona görə də Kəlbəcərin qaytarılması faşist Ermənistanın rüsvayçı təslimindən sonra çox böyük hadisədir. Nədir Kəlbəcər rayonu? Azərbaycan üçün onun əhəmiyyət nədir? Kəlbəcər Azərbaycanın ən böyük rayonlarından biridir. Bu, bizim Azərbaycan Albaniyasının o ərazisidir ki, o ərazidə ermənilər öz saxtakar niyyətlərini tamamilə həyata keçirə bilməmişdilər. Və indi də mən xüsusi qeyd eləmək istəyirəm ki, Kəlbəcərin qaytarılması o prezidentin ən böyük xidmətlərindən biridir. Ona görə ki, Kəlbəcərdə biz Azərbaycanın tarixini prezidentimiz xilas elədi, bizə qaytardı. Onu tamamilə saxtılaşdıra bilmədilər ermənilər. İndi mən bir qədər sonra ona toxunacaqam və bu baxımdan da Kəlbəcərin qaytarılması bizim milli sərvətimizin qaytarılmasıdır. Bizim mənəviyyətimizin qaytarılmasıdır. Bizim toponimikamızın qaytarılmasıdır. Bizim tarix xəzinəmizin qaytarılmasıdır. Baxın, məsələn, mən indi bulaqlarımızı, mineral bulaqlarımızı, sərvətimizi Kəlbəcər qədər zəngin Azərbaycan, ümumiyyətlə dünyada qızıl ehtiyatları, civə ehtiyatları, əlva metalların elə biri yoxdur ki, Kəlbəcərdə olmamış olsun. Yəni, Kəlbəcərin yerləşdiyi ərazi, bu yanda Daşkəsən, o tərəfdə Gədəbəy. Baxın, 19-cu əsrdə Gədəbəydə, oraya artıq almanlar orada bizim əlva metallurgiyanı inkişaf elətdirmişlər Çar Rusiyasının tərkibində. Təkcə Gədəbəy Çar Rusiyasında əlva metallurgiyanın mərkəzi idi. Əlva metallurgiyanın mərkəzi idi. Görün, görün Kəlbəcərdə nələr var və görün Kəlbəcərə talan eləyənlər buranın təbii ehtiyatlarını, xüsusilə qızıl ehtiyatlarını nə qədər ondan faydalanır, nə qədər yırtıcı kimi onu mənimsəyiblər. Yəni bu baxımdan Kəlbəcərin qaytarılmasının çox böyük əhəmiyyəti var. Amma bir məsələ də var, Kamran. Xalqın mənəvi dünyası yaranır. Niyərən qalırdım ki, müvəqqətli olsa Qarabağ yaylaqlarımız gedib. Müvəqqətli olsa Kəlbəcərimiz gedib, Laşın gedib. Deyirdim ki, bax, bizim gələcəkdə yazı mədəniyyətimiz, bizim poeziyamız, onun gələcəyi nə olacaq? Yəni, çərşəmbə günündə çeşmə başında gözüm bir alagöz xanıma düşdü. Yəni, bunlar o çeşmələrin başında deyilmişdi. Və yaxud da ki, bizim böyük Səməd Orğun Kəlbəcərdə Aşıq Şəmşirlə deyişmişdi, onunla görüşmüşdü. Və o ayrılıq da bizim beynimizdə qalıb ki, Aşıq Şəmşir Dəli Dağdan keçəndə Kəhli Dağlardan xəbər al mənə, Ceyran bulağından qızlar içində saz tutub, söz qoşub, yada sal mənə. Görün, Azərbaycan xalqının fəlsəfəsi, musiqisi, yəni o ilham aldığımız yerlərdir. Bu, Azərbaycan xalqının poeziyasına, ruhunda yaşayır Kəlbəcər və bizim o işğal olunan yerlərimizin hamısı. Bu baxımdan mən belə hesab edirəm ki, Kəlbəcərin doğma vətənə qaytarılması bizim bütün sahələrdə milli varlığımızın qaytarılması, düşüncə tərzimizin qaytarılmasıdır. İndi mən o xəritəni götürüb baxıram. Azərbaycanda elə bir ərazi yoxdur ki, o qədər sıx, o qədər sayıca çox sırf türk toponimikası orada olsun. Yaqub müəllim, yəni Kəlbəcər bir ərazi olaraq hansı Azərbaycan dövlətinin tərkibində olub? Məsələn, konkret tutalım Qafqaz Albaniyasını götürək. Necə ki, siz indi bax sənədlər qoymuşsunuz bura. Bizim Azərbaycan torpaqları, mən Kəlbəcərdən başlamaq istəmirəm. İndiki Ermənistan ərazisindən başlamaq istəyirəm. İrəvan xanlığı. Bu torpaqların hamısı
Göycək yolu daxil olmaqla tarix Azərbaycan torpaqlarıdır. Bütün tarix boyu bu torpaqların hamısı, o cümlədən Kəlbəcər, Azərbaycan dövlətlərinin tərkibində olub. Azərbaycan mədəniyyəti orada formalaşıb. Siz baxın, əgər bizim mədəniyyətimiz yaylaq, qışlaq maldarlığıdır. Yəni, qədim türkün mədəniyyəti yaylaqlara köçür, qışlaqlarda malqarası baxılır. Yəni, bu iki yerdə türk mədəniyyət yaradır və bütün türk dünyasında bu cürdür. İndi siz təsəvvür edin ki, Kəlbəcər o geniş ərazidə bizim oba-oba, oymaq-oymaq, çadırlar qurulub, qədim türkün mədəniyyəti yaşayıb, Azərbaycan mədəniyyəti yaşayıb orada. Ora bizim yaylaq mədəniyyətimizdir, Kəlbəcər. Yəni, bu mədəniyyətin qaytarılmağıdır Azərbaycana. Yəni, bu baxımdan bizim Göyçə mahalı orada qalıb. Yəni, o da bizim ərazimizdir. Qazaq Şəmşəddinin tərkib hissəsi, İrəvan elləri, üzü belə dərələyəz, gedir dirənir Naxçıvana və bütün Azərbaycan. Şərqi Anadolu, üzü aşağı Qəzvinə. Yəni, demək istəyirəm, bu tarixi Azərbaycan əraziləridir. Bu ərazilərdə heç zaman erməninin izi toz olmuyor. Və Kəlbəcər nə qədər? Mən onu xüsusi qeyd eləmək istəyirəm. Bax, biz gəlin bu söhbəti başlayaq 1836-cı ildən. 1836-cı ildə dünyanın ilk, ən böyük xristiyan kilsəsi, Azərbaycan xristiyan kilsəsi, Erməni Qırqalyan kilsəsinin təzliyi ilə Çar Rusiyası kilsəni ləğv elədi. Bu yerlərdə heç zaman Qırqalyan kilsəsinin abidəsi olmayıb. Bura tarixən dünyanın ilk xristiyan kilsəsi Azərbaycanda yaranıb. O dünyanın ilk xristiyan kilsəsi məbədi Şəkidədir. Mənim doğulduğum yerdədir. Onu biz qoruyub saxlamışıq. Bütün şərq kilsələrin anası, Alban kilsəsinin birincisi orada yaranıb. Qafqazda ilk kilsədir, şərq kilsələrin anası. Və Alban xristiyan kilsəsi də dünyanın ilk xristiyan kilsəsidir. 1836-cı ildə o ləğv olundu. Onu kim ləğv elətdi? Onu Ərəb xilafəti dövrdən bu yerlərdə Alban kilsəsini sıxışdırmağa çalışan Qırqaryan kilsəsi. Nəhayət 1441-ci ildə Qırqaryan kilsəsinin katolikosluğun mərkəzi bizim Qaraqoyunlu Cahan Şahın icazəsi ilə köçdü Üşməzinə, bizim ərazimizə, indiki Eşməzin adlanır. Erməni katolikosluğun mərkəzi 1441, bunu eşitsinlər. 1441-ci ildə Azərbaycan Alban kilsəsinin, həmin o Kəlbəcərdə abidələr olan Azərbaycan Alban kilsəsinin artıq 1441 yaşı vardı. 1441 yaşı vardı o kilsənin. 1836-cı ildə Erməni Qırqaryan kilsəsinin təzdiqi ilə Çar Rusiyası Alban kilsəsini ləğv eləyəndə Azərbaycan Alban kilsəsinin 1836 yaşı vardı. O yalançı xristiyan abidələrinin keşiyində duranlar nə əcəb bu kilsə yadlarına düşmür ki, Erməni Qırqaryan kilsəsi Çar Rusiyasına dünyanın ən qədim kilsəsini bağlatdırdı. Onun vardətinə sahib çıxdı. Onun bütün əmlakına sahib çıxdı. Onun bütün mənəvi mədəniyyətini, yazılı mədəniyyətini, əlifbasını, onun yazılı abidələrinin hamısını məhv elədilər. Erməniciyə təhrif eləyib tərcümə elədilər və başladılar Alban kilsələrini erməni kilsəsinə çevirməyə və bu kilsələrin xaçlarını dəyişdirməyə, bu kilsələrin tarixini dəyişdirməyə, saxtakarlığa başladılar. Və bu dünyanı maraqlandırmır, təəccüb doğuran haldır. Təəccüb doğuran haldır ki, siz əgər belə xristiyanlığın keşiyindəsizsə, Azərbaycan qoruyub saxlayır. Azərbaycan öz paytaxtında bir erməni kilsəsi var, onu da qoruyub saxlayırıq. Yeri gəlmişkən, Real TV-də Səbinə xanım çox yaxşı bir veriliş hazırladı, murdarlıqla müqəddəslik arasında. Gəlib baxsınlar, bir erməni kilsəsi olub Bakıda, biz onu necə saxlayırıq? Amma siz isə başqa bir kilsəni ləğv elətdirib, o kilsənin əmlakını talayıb, o kilsənin sərvətini talayıb, o kilsənin bütün mədəniyyətinə yədurub, sonra da o kilsələrə sahib çıxaraq ərazi iddiaları qaldırıbsınız. Mən cavab vermək istəyirəm. Söhbət hansı kilsələrdən gedir? O kilsələr Alban kilsələridir. Əgər siz elə kilsə aşıqısınızsə, onda erməni kilsəsini, qırqaryan kilsəsini tənqid eləyin. Deyin, o qədim kilsənin vardatına yədurmayın. Orada saxtakarlığa yol verməyin. Mən bura gətirmişəm. Qarabağda bütün abidələrə Azərbaycandan atəş açılmır. Azərbaycan abidələri qoruyan ölkədir. Biz pravoslav kilsəsini də qoruyuruq. Amma siz erməni faşistləri Qarabağda pravoslav kilsəsini dağıtmışsınız. Yəni, bu baxımdan mən onlara demək istəyirəm. Siz mədəniyyət abidələrinə atəş açanları axtarırsınızsa, o erməni faşistlərdir. Buyurun, atəş açılan bu dünya miqyasında Azərbaycan mədəniyyətinin, dünya mədəniyyətinin karifeyidir. Üzeyir Hacıbəylinin abidəsi deşik-deşikdir bunun.
burada Bakıda saxlanılır. Xan qızı Natəvanın, Bülbülün abidələrə ateş açan sizin qorumaq istədiyiniz faşistlərdir, erməni faşistləri. Və siz maraqlanmalısınız. Yəni, mən o baxımdan demək istəyirəm ki, 1836-cı il Alban kilsəsi ləğv olundu və bütün bu dövr ərzində Azərbaycanın içərisində, bax, Qarabağda bu Alban kilsələrinin ermənilər təhrif eləmişlər, saxtalaşdırmışlar, xaçlarını dəyişdirmişlər. Bizə saf qalan, saf qalan Kəlbəcərdəki Alban mədəniyyətini ermənilər tamamilə saxtalaşdıra bilməmişlər. Ona görə də mən buradan tarix institutundan, sizin bu veriliş vasitəsilə, prezidentimizə, Ali Baş Komandana ən dərin tarixçilərin minnətdarlığını bildirmək istəyirəm ki, Kəlbəcərin qaytarılması ilə biz Azərbaycan tarixinin, doğma tarixinin, Azərbaycan-Albaniya dövlətinin tarixi abidələrini xilas edəcəyik. Çünki ona da başlamışdılar. Başlamışlar, indi insan təəccüb eləyir. Buyurun, məsələn, mən oradakı abidələr haqqında indi danışacağım. Baxın, ən bizim qədim abidələrimiz orada, Alban abidələri. Bu abidələr, deməli, Gəncəsər monastırı, monastır kompleksi və Xudavəng monastır kompleksi. Yaqub müəllim, Xudavəng monastırı ilə bağlı ermənilər çox hay-küy yaratmaq istədilər, amma bu alınmadı və hətta o manastırın adını dəyişib çox əcaib ad da qoymuşdular. Yəni, erməniləşmə siyasətinin Kəlbəcərdə ən bariz nümunəsi Azərbaycanın qədim Xudavəng manastırı idi. Alban, Qafqaz Albaniyasına məxsus olan həmin o yer. Bəs Xudavəng manastırını biz necə öyrənməliyik? Yəni, Azərbaycanın qədim torpağının bu tolerantlıq nümunəsini biz necə təqdim etməliyik? Siz məsələni çox yaxşı qayıldırdınız sualınızı. Elə sualdan başlamaq istəyirəm ki, Xudavəng monastırından mən göstərmək istəyirəm. Deməli, noyabrın 14-ü. Bunlar hazırlaşırlar. Bu monastırı qarət eləyib aparsınlar. Zəncirlər də burada görünür. 2004-də təmir işləri, bura lövhə vurublar ki, 2004-də bunu təmir eləyiblər. Və 2004-də də mən heç şübhə eləmirəm ki, bu zəngi də çıxarıb aparıblar. Aparıb onu 2015 üstündə oxunur. 2015 kilsə zənginin üstündə 2015 yazıb erməncə. Qaytarıblar bura. İndi onu çıxardıb aparmaq istəyirlər. Bunların xüsusiyyətidir. Həmişə tarixi abidələri saxtalaşdırırlar. Haradansa bir daşı çıxardırlar. Onun yerinə erməncə bir daş qoyub, rəngini soldurub. Ondan sonra bir 100 il keçəndən sonra deyirlər, bura bizim torpağımızdır. Bax, bu əyani bir sübutdur. 2004-cü ildə bu təmir işləri çox aydın görünür. Yeni təmir. Və kilsə zəngi də aparılıb. 2015-də üstündə yazı. 2015 zəngin üzərində. İndi bunu zəncirləyib, çıxardıb aparmaq istəyirlər. Məlumatımıza görə bunun aparılması dayandırılıb. Və beləliklə, saxtakarlığın bir böyük faktıdır ki, bu abidələr, qədim Alban abidələrinin saxtalaşdırılması. Yəni, bununla əlaqədar çox böyük faktdır. Bu faktı bütün dünya bilməlidir. Buradakı tarixi, baxın, Albaniyanın bütün tarixi abidələrini bu iki monastırda, kompleksdə çıxardıb, Alban xaçları. Alban xaçları xeyli iri, üzərində bizim təbiətimizin təsvirləri olan iki göz bir tamaşa, bir sənət əsərlərdir. Onu, deməli, bunun birisində bu xaçların hamısını dəyişdirirlər, işləyirlər və burada kərxana da aşkar olunub. Kərxana buyurun. Bütün bunları düzüblər və kimyəvi məhlullardan istifadə eləyib, siftə rənglərini soldurub, dəyişikliklər eləyib. Ondan sonra təzədən yenə də həmən məhlullardan istifadə eləyib, rəngini soldurub. Yəni, güya bu qədimdən bu erməni tarixi abidəsidir. İndi bu cür saxtakarlıqları gizlətmək olmaz. Buyurun, həmən monastırın bu kümbəzlərdən birisinin başında Alman xaçı durur. Həmən o bəzəkli, canlı, enli, təbiətimizi əks elətdirən, tamamilə başqa xristiyan xaçlarına fərqli. Bu təmir olunlarında isə müasir Ermənistandakı, Üçməzindəki xaçlardan birisini bunun başına yapışdırıblar. Saxtakarlıq budur. İndi mən istəyirəm bu abidələrlə bağlı. Yəni, mən təsadüfən demədim ki, bizim tariximiz xilas oldu. İndi bu abidələri araşdırırsan, bunlar tədqiq olunanda bunların kitabları, həm Xudavəng, həm də Gəncəsər monastırının kitabları nəyi göstərir? Birinci, onu göstərir ki, bu abidələr təkcə Azərbaycan-Albaniya dövlətinin abidələri yox. Bunlar qədim Azərbaycan türklərə məxsus abidələrdir. Yəni, buradakı adlar, məsələn, Həsən Cəlal. Həsən Cəlal indi kitabələr oxunur.
kitabeler okunur. Kimdir Həsən Cəlal? Həsən Cəlalın atası Arsaq Türk soyundan olan Vaxtang Təkin. Yani dini Alban Hristiyanlığı kabul olunduğuna göre ad Vaxtangdır. Vaxtang Təkin. Vaxtang Təkin bunun atasıdır. Anası kimdir? Qıpçaq xanının kızı Huruşaq Hatun. Kitablarda var bu kitablar. Huruşaq Hatun Qıpçaqlarını. Ben burada tarixi biraz açacağım size. Həyat yoldaşı kimdir? Mina Hatun. Oğlunun adı nədir? Atabəy. İndi bundan əvvəlki birinci Vaxtangın abidələrinin araşdıranda oradan da tamamilə yeni mənzərə alınır. Mənzərə alınır. Kimdir? Arzu Hatun. Bunun ömür gün yoldaşı. Arzu Hatun başısı kimdir? Mama Hatun. İndi kitabələrdən biri, mən istəyirəm onu burada səsləndirim. Baxın, bu abidələr kimə aiddir? İndi Albaniya, Azərbaycan Albaniya dövlətinə aiddir bu, şəksiz. Amma bunların Qıpçaq türklərinə aid olduğu nədən görünür? Bax, Arzu Hatun abidəni tikdirib, indi kitabada yazılır. Hər şeyə qadir Tanrı ata. Tanrı türklərin, Tengri xan Tanrı ulu tək Allahıdır. Biz İslamı qəbul eləyəndə burada öz Tanrımızdan əl çəkmədik. Allahı qəbullədik Allah Taala. Buyurun, Allahla Tanrı sinonimdir Azərbaycanda türk xalqı olaraq. Və bütün qalan türk xalqlarında Tanrı tək Allahlı din ustayış olaraq qalır. Hər şeyə qadir Tanrı ataya. Ata və onun yeganə oğlu İsa Məsihin rızası ilə tikdirdim. Müqəddəs ruhun bəxşi ilə mən, İsa Məsihin itaətkar qulluqçusu, knyazlar knyazı, böyük kurdun qızı, yəni Qıpçaq xanının qızı, Atek və bütün yuxarı xaçın hakimi Çar Vaxtangın həyat yoldaşı. Bu birinci, ikinci Vaxtangdan əvvəlkindən söhbət gedir. Böyük ümid ilə həyat yoldaşım və övladlarım, ilk övladım Həsən və körpəyken bizi tərk edən Tanrıya qovuşan, Tanrıya qovuşan, yəni kitabı da Tanrıya qovuşan, Qriqorun məzarları üzərində bu kafedral kilsəni inşa etdirdim. Qardaş, budur, bunun nəyi Qriqoryan kilsəsinə aiddir, nəyi bunun ermənilərə aiddir? İndi burada çox maraqlı tarix cizlənir və sizə deyim ki, Qaradənizin şərqindən Gürcüstanda keçid var, indi Daryal keçid adlanır, o keçidin adı Dərə yoludur. O keçid Qıpçaqların keçididir. Qax rayonunda Sarıbaş kəndi Humbeli, o keçiddən, Dərbənd keçidindən. Öncə bura Qıpçaq türkləri keçib Azərbaycan ərazisinə və Qıpçaq türkləri İslamdan qabaq, onların xeyli səsi Azərbaycan ərazisində Xristiyanlığı, Alban Xristiyanlığını qəbul eləmişdilər. Və Şəkidə həmən o Xristiyanlığı Kiş kəndində qəbul edən sülalə sonradan İslamı qəbullədi. Amma buna baxmayaraq Şəkinin cəmaadı, sonraki nəsillər o sülaləni, o türk sülaləsini Qara Keşiş oğulları sülaləsi adlandırdı. Yəni bu böyük tarixdir. 4-cü David isə, 4-cü David, Gürcü çarı 4-cü David Qıpçaq türklərindən 250 minə qədər adamı, 50 min döyüşçünü Oğuz türklərindən döyüşə dəvət eləmişdi, Xristiyanlığı qəbul edir. Yəni burada Azərbaycan Qıpçaq türkünün tarixidir bu. Bu tarixi şükürlər ki, saxtalaşdırıb axıra çatdıra bilmədilər. İki Qıpçaq türkünə məxsus, Albaniyaya məxsus, Azərbaycana məxsus, Azərbaycan-Alban kilsəsinə məxsus monastir kompleksini bunlar o saxtakarlığa başlamışdılar. Və bunlar nümayiş elətdirdi. İndi bunlar nəyi bizim üçün əsas sübut eləyir? Sübut eləyir ki, həmən o xaçın knyazları çox sonralar, yəni 12-13-cü əsrdən çox sonralar, baxın, 1723-cü ildə Piotra müraciət eləyəndə, Piotra, bunlar bir hissəsi xristiyanlığı qəbul eləmişdi, Alman xristiyanları idi. Bir hissəsi isə Alman türkləri, İslamı qəbul eləmişlər. Şikayət edirlər bunların hücumdan və özlərini Alban türkləri adlandırırlar. Alban türkləri və erməncədə bu yazını vermişik, Alban türkləri. Sonra isə bu sənədi Rusçaya tərcümə eləyəndə, buyurun necə eləyirlər bunu? Ağvanski basurmanı, Ağvan musurmanları, basurmanları. Buyurun, tarixin tərif olması bu, həmən tarixin davamıdır, həmən nəsildir. Bu nəsil, görün, Piotrun zamanında özünün türk nəsil olduğunu bildirir. Və dalınca çox maraqlıdır ki, Yekaterinaya, baxın, təriflər tərif dalınca, təkcə abidələr deyil. Tarixi sənədlərin tərifi.
Yenə də həmən məliklər Qarabağın, xristiyan məliklər 1781-ci ildə Yekaterinliyə müraciət edirlər və kömək istəyirlər. Biz Arşaki və Alban çarlarının nəslindənik. Arşakilər ərsaq, saqlarla bağlı, türk soyludur və özləri də Alban çarlarının nəsliyik. Burada erməni söhbəti yoxdur. İndi bunu tərcümə eləyiblər. Tərcümə eləyiblər ki, Мы из нации армянских начальников. Biz erməni rəislərinin nəslindənik. A qardaş, bu mənbədə hardadır? Deyir, biz Arşaki və Alban çarlarının nəsillərindənik. Sən isə tərcümə eləyib, dünyaya verilirsən ki, biz erməni rəislərinin nəslindənik. Yaqub müəllim, təşəkkür edirik. Real TV-də tarixi Yaqub Mahmudov danışır. Salamat qalın.